Yanvarın 14-də tanınmış şahmatçı 2009-cu ildə Azərbaycan yığmasının heyətində Avropa çempionu adını qazanan və bu il yanvarın 11-də Almaniyanın Heidelberg şəhərindəki klinikada dünyasını dəyişən beynəlxalq dərəcəli qrasmeyster Vüqar Həşimovun cənazəsi Azərbaycana gətirilib. Vüqar Həşimovla vida mərasimi Respublika Şahmat Mərkəzində saat 11-dən 15:00-a dək təşkil olunub. Vüqar bəyərdə söyləyimlə istəyərdim ki, Vüqar daima öz komanda yoldaşlarına kömək edirdi, oyuna hazırlaşmağa kömək edirdi, öz məsləhətlərlə kömək edirdi. Vüqar dünyanın ən güclü 10 şahmatçılar arasında daima olan oyuncuydu. Baxmayaraq ki, Vüqar dünyanın 10 ən güclü oyunculara daxil olan şahmatçı idi. Çox yəni sayədə bir insan idi. Rayonlara gedərdi, şəhərlərə gedərdi, uşaqlara dərslər keçərdi, uşaqlara kömək edərdi. Bu böyük itkidir bizim xalqımız üçün. Nəinki idmançılar, nəinki şahmatçılar üçün. Bizim xalqımız üçün böyük itkidir. Belə şahmatçılar hər dəfə yəni yaranmır. Və ona görə də bu hətta nəinki bizim xalqımız, dünya şahmatı üçün böyük itkidir. Ona görə ki, Vüqar dünyanın ən güclü şahmatçılarından biriydi, elit şahmatçılarından biriydi. Dünyanın onluğuna daxil olan şahmatçılar biriydi. O, öz oyun üslubuyla fərqlənən şahmatçıydı. Ona görə biz hamımız kədər içindəyik. İndi biz aldığımız bu başsağlıqlar da onu sübut edir ki, doğrudan da dünya şahmat ictimaiyyəti Vüqara çox böyük hörmətlə, çox böyük bir dahi bir şahmatçı kimi yaraşılır. Dünya çempionu Karlsson başta olmaqla, Beynəlxalq Şahmat Federasiyasının prezidenti hamısı başsağlığı verir. Çoxlu şahmatçılar, güclü şahmatçılar, dünyanın güclü şahmatçılar hamısı Vüqarın vəfatından kədərlənirlər və dərin başsağlığı verir. Vüqar Həşimovun keçirdiyi axırıncı oyunları barəsində ne deyirdiniz? Axırıncı oyunları artık xəstə idi, ona görə xəstə-xəstə oynuyordu, ama ondan əvvəl o komandanın tərkibində Avropa çempionatında 1-2 ay əvvəl Avropanın ikincisi olmuşlar. Azərbaycan komandası ikinci yerə çıxmışdı Avropada. Gümüş medal qazanmışlar. Mən çox üzülürəm. Ona görə ki, bu əgər fikir verirsə da mən daima Azərbaycanda milli idmançıların olması tərəfdarı olmuşam və xaricdən olan idmançıların əleyhinə çıxış edirik. Vüqar bizim bəlkə çox az yeganə milli idmançılarımızdan idi ki, Azərbaycana şərəf gətirirdi. Amma çox təəssüf edirəm ki, biz onun qədrini bilmədik. Xüsusilə Şahmat Federasiyası onun qədrini bilmədi. Onun sağlığında ona şər böhtən atdılar. Onun azadlıqdakı çıxışını bu günlərin ürək ağrısıyla dinləməmək mümkün deyildi. Mən istəyərəm ki, onu çoxları dinləsin. Bizim milli idmançıları olan münasibəti. Gənclər və İdman Nazirinin müavini İsmail Məmmədov Vüqar Həşimovla vidalaşmaq üçün Respublika Şahmat Mərkəzinə gəlib. İsmail Məmmədov nazirliyin adından mərhumun ailəsinə başsağlığı verib. Jurnalistlərə açıqlama verən nazir müavini Vüqarın vəfatının Azərbaycan şahmat üçün böyük itki olduğunu bildirib. Tanınmış şahmatçı Vüqar Həşimov 3-cü Fəxri Xiyabanda torpağa tapşırılacaq. Allah rəhmət etsin. Dünya şahmatına mən deyərdim ki, çox böyük itki yüz vermişdir. Dünyanın tanınmış şahmatçılarından biri olan şahmatçımız Vüqar Həşimov vaxtsız vəfat etmişdir. Bu günləri mən bununla bağlı olaraq dərin üzrlə onun ailə üzvlərinə, onun yaxınlarına başsağlığı vermək istəyirəm. Allah rəhmət eləsin, qəbri nurla dolsun və bildiyiniz kimi dünyanın ən tanınmış şahmatçıları və dünyanın digər ölkələrindən Vüqarın
rəhmətə getməsi ilə bağlı dərin üzünlə baş sağlıqları verildi və kədərləndiklərini bildirirlər. Bu günləri Azərbaycan şahmatının inkişafında, tanınmasında yuxarı əvəz edilməz xidmətləri olmuşdur. Bu gün Azərbaycan şahmatı bu intellektual idmanı Azərbaycanın ən uzqar bölgələrində belə təbliğ olunur, inkişaf etdirilir və mən deyərdim ki, bir daha çox böyük ikidir bu. Allah rəhmət eləsin və ümid varam ki, gələcəkdə Vüqarın adına demək ki, beynəlxalq yarışlar Azərbaycanda təşkil olunub keçiriləcəkdir və bu günlər ərzində Azərbaycanda keçirilən beynəlxalq və respublika daxili yarışların hamısında Vüqarın xatirəsi bir dəqiqəli sükutla anılacaqdır. Allah rəhmət eləsin, qəbrin orada olsun.